Alasabirabad məktəb. Belə məktəb olar, dostlar. Baxın, Sabirabadın məktəbinə baxın, ay dostlar. Baba, yuxarı sudur, betondur, nə daya baba. Hani gün belə məktəb olar, ay millət. Baxın, ay millət. Məktəbə baxın, məktəbə. Niyə ora İlham Əliyevin şəklini zad vurmayıblar heç olmasa? Hani görünmür, biraz yaxşı. Oo, nə gündə daya bura, nə gündə daya. Allah, Allah, Allah. Buna bax, məktəbə bax, Sabirabadın məktəblərinə baxın. Divarlar uçur, ey divarlar. İlhamın şəkildir bu, yox. Baxın buna. Məktəblərə baxın, ay millət. Sabirabadın məktəbinin sinif otaqlarıdır, ay millət. Baxın. Nə gündədir. Oy, boy, sinif otaqlarının gününə baxın. Allah Allah. Bu burada bir video olmalıdır, onu göstərim elə. Burada bir video tapasıydım, burada bir video olasıydı. Hə, tapdım deyə. Hala baxaq. Dəyərli həmvətən, baxın ha, Sabirabadın məktəbidir ha. Baxın ay millət. Ermənistanda heyvan tövləsi, Gürcüstanda heyvan tövləsi bundan yaxşıdır, baxın. Ermənistanda, Gürcüstanda heyvan tövləsi bundan yaxşıdır, baxın. Sabirabad məktəbidir, özü də 11 illik məktəbdir. Baxın ay millət, baxın. Uşağımız 11 il ancaq vərəm xəstəliyi tapacaq burada. Xərçəng vərəm xəstəliyi tapacaq burada. Uşaqlarımız nə tapasıdır burada? Buna baxın. Allah, buna bax, buna. Siz Allah buna baxın, məktəbə baxın. Məktəbə baxın, məktəbə. Hadi burada göstərəndə şikayət olur, onu göstərmək istəmirəm. Məktəbə baxın, məktəbə. Görürsünüz, nə vəziyyətdir, necə dəhşətlidir. Sabirabadın harasıdır bura, hansı kənddir deyim sizə. Sabirabad rayonu İbrahim Məmmədov adına orta məktəb. Özü yəqin ki, şəhiddir İbrahim Məmmədov. Dəyərli həmvətənlər, görürsünüzmü nə vəziyyətdədir? Allah göstərməsin. Deməli, yayımızı bəyənin, paylaşın. Ay eşşək nəslindən olan Azərbaycanlılar. O küçənin adını dəyişsinlər. Ayna Sultanova bildiyiniz olub yəni. Mən Bakıda qalmaq istəyirəm. Yəni bu mənim marağımdır. Bunlara xidmət göstərənlərin boyunu yerə soxun. Salam dəyərli dostlar, xoş gördük. Əziz dostlar, videonu axıra qədər saniyə bə saniyə izləyin, sonra fikirlərinizi yazın, zəhmət olmasa. Ay eşşək nəslindən olan Azərbaycanlılar. Özünə Azərbaycanlı deyən, ancaq Azərbaycanlı olmayan. Siz o satqın, xain, bu millətin düşmanı olan Məmməd Əminin, onun ətrafında olanları, bu gorbagor keçibəyi, onun ətrafında olanları siz müdafiə edirsiniz. Ancaq başa düşmürsünüz ki, sizin millətinizin anasını ağladan bunlar olub. Daşnaklar, nə bilim, Rusiya imperiyası, o birisilər, bu birisilər, bu oğraşların əli ilə sizin ananızı ağladı bu. Millətinizin anasını ağladı bu. Mən sizə bunu deyirəm, sizin gözünüzü açıram. Siz eşşəksiniz. Siz düşünə bilmirsiniz. Gözünüz açıq deyil, tarixinizi bilmirsiniz. Mən sizə tarixinizi qaytarıram. Sizi nəhəng millətə çevirmək istəyirəm. Sən birincisi qələt edirsən. Sən kimsən bizim nəhəng millət? Biz zaten özümüzə görə nəhəng millətiyik. Yəni bəzi şeyləri, mənfi xüsusiyyətləri çıxsa, korrupsiyadır filan, bunları çıxsaq heç də pis xalq deyilik. Sən kimsən? Sən haranın tulasısan ki, ağzına gələni danışırsan. Bizim belə deyək də hörmət bəslədiyimiz şəxslərə ağzından çıxanı deyirsən. Sən kimsən? Sən kimsən? Sən haranın tulasısan? Və yaxud da sənin düşüncədə olanlar başqa kimlərsə, sən kimsən Rəsulzadəni təhqir eləyirsən? Ay şərəfsiz, ay binamus. Tarix müəllimələri gəlir yanıma ağlaya ağlaya yayda ki, qurban olum, məni öyrət ki, mən Azərbaycan tarixini keçə bilim deyim necə. Siz heç danışa bilmirsiniz. Yelena xanımı tanıyırsınız da, Aynes telekanalında da aparıcılıq eləyirdi. Azərbaycan dilində bir çox azərbaycanlıdan yaxşı danışır. Ayaz Salayev kimi dırnaq arası ziyalılar qurban olsun bu Yelena xanıma. Yəni Azərbaycan, bax bunlar belə bir şey istəyirlər də. Azərbaycanda belə bir şey arzulayırlar. Alın sizə belə müəllimlər, ziyalılar. Yəni tarix müəllimləridir. Rus bölməsində dərs deyirlər, amma Azərbaycan dilini bilmədiklərinə görə gedib həmin o məcburi axı Azərbaycan dilinə keçirilməlidir tarix dərsləri. Həmin o müəllimlər də rus bölməsində işləyən tarix dərsi keçən müəllimlər də məcburiyyət qarşısında qalıblar. Azərbaycan dilini dərs deməlidirlər tarixi. Ona görə gəlib buna yalvarıblar ki, bizə öyrət Azərbaycan dilini ki, biz dərs keçə bilək. Bunu zamanında canınız çıxmalı idi, öyrənməli idiniz. Deməli bilirsiniz ki, Ayıq Sürücü adlı bir qısa metrajlı film çəkmişdilər. Hə, həmin filmdə indi filmə baxanlar bilir, mən filmi izah eləmək istəmirəm. Nəysə, Buzovna qəsəbəsinin Ayna Sultanova küçəsində bir əxlaqsız qadın yaşayır. Bir oğlan da o ilə görüşə gedir. Nəysə qısa deyim. Oradakı sakinlər də, yəni onlara da haqq verirəm təbii ki, birbaşa küçənin də adı deyilib. Küçə də çox güman balaca küçədir. Başqaları məzələnib, zarafat eləyib, deyib ki, bunların da təbii ki, qüruruna toxunub, çıxıb etiraz elədilər. Filmdən o hissəni sildirdilər. Etiraz elədilər. Çox gözəl. Mən də razıyam. Amma belə şeylərə önəm vermək doğru deyil məncə. Hər küçədə, hər məhəllədə, hər qəsəbədə, hər kənddə əxlaqsız var. Heç kim heç kimə cavabdeh deyil. Hə, yəni o məsələn Kurtlar Vadisi serialında Mərzifonlu Bariqa var idi. Daha doğrusu mal düzəldən Mərzifonlu deyildi. Bütün Mərzifonlular şey deyil ki, nədir onun adı? Bariqa ya mal hazırlayan deyil ki. Yəni olar. İndi bunlar da səhv eləyiblər. Azərbaycanda bilirlər ki, belə şeylər həssas yanaşılır. Türkiyədəki kimi və yaxud Rusiyadakı kimi deyil, başqa ölkələrdəki kimi deyil. Konkret olaraq heç olmasa buzovna deyirsən, heç olmasa küçə adı çəkməyərdin. Yəni buzovna böyükdür də. İndi ən azından ona görə çox belə getməzlər üstünüzə. Amma mənim bir tövsiyəm var. Bu ağsaqqal da aktyorudur, çıxıb etiraz eləyib. Mən də bir şey deyim. Amma o küçənin adının dəyişilməsinə də etiraz eləməlisiniz, əziz sakinlər. Yəni bu mən bir qardaş kimi tövsiyə eləyirəm. Çünki Ayna Sultanova da bolşeviklərin fahişəsi olub, bildiyin əxlaqsız, səviyyəsiz, vətən xaini, düşük, cındırın biri olub. O, yəni sizin yaşadığınız küçədə küçənin adının Ayna Sultanova olması belə ayıbdır. Məncə siz ərizə yazın, imzalayın, o küçənin adını dəyişsinlər. Ayna Sultanova bildiyiniz olub yəni. Yəni deyim biləsiniz, indi bəlkə də çoxunuz bilmir. Yəni bunu mən qardaşına deyirəm ha. Deyirəm ki, etiraz eləyirsinizsə, onu da eləyin zəhmət olmasa. O qadının adını rədd eləsinlər, bolşevik fahişəsinin adını sizin küçədən silsinlər, başqa ad versinlər. O qədər milli qəhrəmanlarımız var. Hadi mübarek olsun. Biz güçlü kadınlarız. Unutmayın. Bax, bunlar translardır, üzlənərəklər çıxıblar, deyirlər ki, biz güclü qadınlarıq filan. Bunlara bu obyekti verən, pul qazanmaq xatirinə bunlara xidmət göstərənlərin boynu yerə soxum. Siz kişi deyilsiniz, sizin papağuza zad eləyim, neysə. Ha burada nə yazıb? 3.39 düzdür. 2 dənə banan götürürəm qardaş. Ha bir dəqiqə dayan, 2 dənə banan götürürəm düzdür. 716 629 düzdür. Banan düzdür. 2.39 Abi bizim çıxdı. transfer göstərdik. Ay mənə nə dəxlisi var qardaş? 85 qəpik düzdürmü? Apar bunu indi ora. Keç ora. Kassaya keç. Ha vallahi Kassaya keç. göstərdik. Gəl. Nə qədərdir? 1.24. Niyə? Ha məndən niyə? Müraciət qoyur müddətini həll elə. Bu nədir ya? Tək Oba market deyil ki, Azərbaycanda bütün xidmət sektorları olsun, marketlər hamısı belə eləyirlər. Yəni tək Oba market deyil, yəni hamısında soxullar özü nəyi var. Əsasda bu şeylər nəyi var, soxullar. Bu yanacaq doldurma məntəqələri. Azərbaycanda xidmət sektorlarının əksəriyyəti belə soxullar, yəni. Soxana soxsunlar. Nə deyim vallah. Qalan məni izləyənlər, mən Bakıda qalmaq istəyirəm. Yəni bu mənim marağımdır, həvəsimdir, arzumdur. Aktrisa olmaq istəyirəm, kliplərə çəkilmək istəyirəm. Əgər kimsə istəyər Səni klipinə kim çəksin? Mən bunun şeyinə, nədir, görüntüsünə filan heç şəxsiyyətinə bir söz demək istəmirəm. Sadəcə bəzi insanlar var ki, məsələn bu tiplərə görə, məsələn şəhərlilər bu tiplərə görə kəndlilərə ümumi başqa gözlə baxırlar. Bəzi kəndlilər də şəhərdəki onlara o tiplə baxan, o gözlə baxanlara başqa gözlə baxırlar. Yəni nəsə də qırğın sırf bu tiplərə görədir. Mən üçün fərq eləmir. Mən millətçi adamam. İstər kəndli olsun, istər şəhərli olsun. Əsas mədəniyyəti olsun, düşüncəsi olsun, əxlaqı olsun, bir də milli heysiyyatı olsun. Yəni düşofka olmasın, onun bunun tulası olmasın. Xarici ölkələrdən söhbət gedir. Və salam şit tamam. Mən üçün şəhərli, kəndli fərq eləmir. Mənim üçün bir belə deyək də milli duyğusu olmayan bir şəhərli, milli duyğusu olub da kənddə yaşayan, lap heç nədən xəbəri olmayan birisi bu şəhərlidən daha üstündür. Mən millətçiyəm. Mənim üçün şəhərli, kəndli fərq eləmir. Amma belə səviyyəsizlərə görə söz söhbətlər düşür ortalığa. Nəysə dostlar, bugünlük bu qədər. Özünüzə yaxşı baxın. Görüşərik hələlik. 2000-ci ildə Bakı şəhər İcra Hakimiyyətinin və Binəqədi rayon İcra Hakimiyyətinin başçısının sərəncamı olmuşdu. Fərdi yaşayış evlərinin tikilməsi məqsədi ilə. Biz həmin vaxt 2000-ci ildə sərəncam almışıq. Deməli evə aid hər bir sənəd vardı. Sərəncam, torpağın sənədləri, arxivdən sənədlər. Bir dənə çıxarış alınmamışdı. Bütün evlərdə 300-500 ev var burada. Hamısında bu cür sənədlər var. Lakin bu günə qədər bizə heç kim burada evin tikilməsi barədə, tikilməməsi barədə bir söz deməmişdi. 2000-ci ildə biz evi başlayıb 6-7 aya tikmişik. Evi tikən vaxtı neft şirkətinin heç bir nümayəndəsi bizə evin tikilməməsi barədə müraciət eləməmişdi. Biz həmin evləri tikmişik. Artıq 25 ildir, 26-cı ilə keçir ki, biz burada yaşayırıq bu evlərdə. İndi yanvar ayından bütün burada yaşayan cəmaatı Neft Kəmərləri İdarəsi məhkəməyə vermişdir. İddia ərizəsində də göstərilmişdir ki, həmin evlər vətəndaşın öz hesabına sökülməlidir. Bizim bütün sənədlərimiz ola-ola niyə bu evlər sökülməlidir biz də bilmirik. Hal-hazırda Binəqədidə məhkəmə getdiyinə görə bütün vətəndaşlar məhkəməyə gedib gəlir, ekspertizalar təyin olunur. Nazirlər Kabinetinin qərarı vardı. 2004-cü il noyabr ayında qərarı var, 167 saylı qərardır. Bu qərarda göstərilir ki, neftin ixrac kəmərləri 25-50 metr kənarda fərdi evlər tikilə bilər və ya hər hansı obyekt tikilə bilər. Lakin biz evləri 2000-ci ildə tikmişik. Neft Kəmərləri İdarəsi 2005-ci ildə yaranmışdı. Bu günə qədər bizə heç kim heç nə deməmişdi. İndi evlərin sökülməsi barədə hamını məhkəməyə veriblər. Ona görə də bütün cəmaat ayağa qalxıb burada. Biz istəyirik ki, qanuni yolla bu məsələ həll olunsun. Cəmaatı gəlib gündə narahat eləməsinlər. Bizim yanımızda hal-hazırda 8 bina tikilir. Green Villa deyilən şirkətdir. Bunlar binaları tikirlər. Həmin binaların da yerləri var ki, 20 metr, 30 metrlikdə tikilir. Ona görə bilmirəm məsələ nədir ki, belə bizə qarşı belə başlayıblar, məhkəmələrə müraciət eləyirlər. Bu barədə biz bütün dövlət strukturlarına şikayət ərizəsi vermişik kollektiv 300 nəfərin adından. Hələ bir cavabı yoxdur. Gözləyirik görək nə olacaq. Ona görə də ehtiyac varsa da sənədləri də sizə göstərə bilərik bəziləri. Mən də bu ərazidə yaşayıram. 2001-ci ildən bu evlər tikilib burada. 2001-ci ildən bugünkü gündə bu qaldırılan iddialara qarşı heç kim gəlib deməyib ki, bu evi niyə tikirsiniz, niyə belə eləyirsiniz? Bu ev evcük deyil ki, tikilib bu boyda evlər. Niyə məsələn bugünkü gündə gəlib bu cəmaatı narahat edilir? Mən də təklif edirəm və xahiş edirəm ki, bizim bu işlərimiz qanuni yolla həll olunsun və biz də narahat olmayaq. Biz də Azərbaycan vətəndaşıyıq. Burada bax bu turba kənarında olan bütün evlərin hamısının sərəncamı 2000-ci ildəndir. Bütün evlər tikilib, harca 2004, 2000-dən başlayıb 2006, 2007-yə kimi bütün evlər tikilib. İndi bu yaxınlarda mən həyətdə karkasım var idi, karkasın üstünü bağlayırdım naves kimi. Məni verdilər məhkəməyə və məhkəmədə yazır ki, vətəndaş tərəfindən, yəni mən tərəfindən evin, hasarın, çardağın, yəni mən çardaq düzəltmişəm ancaq, o da üstünü bağlamışam. Çardağın hamısını öz hesabıma sökməliyəm, hələ onlara əlavə 100 manatlıq ödəniş eləməliyəm. Halbuki indi çardaq yenidir. Bu evlər ki 2000-ci ildə tikilib, 2004-cü ildə, 2005-ci ildə. Elə belə yüngül konstruksiya ev deyil ki, sən ona durduq yerdə öz hesabına sərəncamsız, sərəncamı da var. Bələdiyyə sənədi də deyil. Yəni bu evlər qanuni evlərdir. Sərəncamla olan evlərdir. Bunu sökməyə heç kimin ixtiyarı yoxdur. Əgər bu sərəncam qanunsуzdursa, bu sərəncamı verən cavabdeh olmalıdır. Yəni belədir. Mənə də verib, də hamını verir məhkəməyə. Bu hamısı aydın məsələ. Ki, indiyəcən binalar yox idi, belə məsələ də yox. Bina tikiləndən sonra bu məsələ düşüb də. Turbanın yanını beton eləyib, ona dinmir. Həyətdə emisiya vurursan, ona gəlib dinir ki, sən niyə emisiya verirsən, məhkəməyə gedir. Hamı bilir ki, söhbət nədən gedir. Kiminsə evin tikməklə ev qurmaq olmur. Kiminsə evini sökürsənsə, onu yola salmalısan. 2000-ci ildən qalırıq. 25 ildir, bəli. İndi məhkəməyə verirlər ki, evlər sökülməlidir. Sizdə də hər bir sənəd var. Bəli, bəli. Bizdə icranın sənədi var, amma deyirlər sökülməlidir. 2000-ci ildən 25 ildir bu evlərdə yaşayırıq, tikib yaşayırıq. Bu günə kimi nə qeydiyyatımız var, nə evə sənəd verilir. Yəni elə bil ki, havada yaşayırıq. Harada gedirik, qeydiyyata düşə bilmirik, sənəd ala bilmirik. Burada bir neft kəməri gedir. Neft kəmərini bəhanə eləyirlər. Deyirlər ki, sizə sənəd verə bilmərik. Yaxşı, bu da cəmaət yaşayır burada. 100-dən çox ailə yaşayır burada. Bu sənədsiz nə cür yaşasın? Qeydiyyata düşə bilmir, çətinlik çəkirik, təcili yardım çağırırıq, gəlib evləri tapa bilmir. Deməli 25 ilə yaxındır ki, küçəyə ad verməyiblər. Bu təzələrdə bir ildir ki, başlayıblar küçəyə ad verməyə. Ancaq evlərə sıra nömrələri vermir. Sıra nömrələri vermir, ona görə vermirlər ki, qeydiyyata düşə bilməyək, evə sənəd çıxara bilməyək. Qəsdən sıra nömrələri vermirlər. Küçəyə də adları bu yaxın vaxtlarda veriblər. Məhkəməyə gedir, inzibati məhkəməyə getmişəm ki, evin sənəd alam, qeydiyyata düşəm. Məhkəmə də bəhanələrlə qeydiyyata salmayıb mənə.